Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Məmmədov Arzu İlyas oğlu, Daşkəsən rayon, Simət Qaybov ev 7-də yaşayıram. 1992-ci ildə Daşkəsən rayon hərbi komissarlıq tərəfindən hərbi səfərbərliyə çağırılmışam. 002 saylı hərbi hissədə komandir zvod vəzifəsində işləmişəm. Fərrux dağı uğrunda gedən döyüşlərdə fəal iştirak etmişəm. 1993-cü ildə səhhətimlə əlaqədar olaraq ordudan azad olunmuşam. Hal-hazırda 2-ci qrup əlilər. Dəfələrlə Müdafiə Nazirliyinə yazmağıma baxmayaraq, mənim veteran knişkamı vermirlər. Səbəb də onu göstərirlər ki, sizin bizdə döyüşdə olduğunuz var. Var, ancaq döyüşdən azad olunmağınız barədə heç bir məlumat yoxdur. Bu necə olur ki, Daşkəsən rayon hərbi komissarlığı çağırışla məni döyüşə vətəni qorumağa yollayır. Ancaq mənim haqqım olanı mənə vermirlər.